Salam hörmətli tamaşaçılar. Bugün biz yeni bir layihəyə başlayırıq. Bildiyiniz kimi Azərbaycan ordusunun Dağlıq Qarabağda müzəffər yürüşü keçirildiyi bir vaxtda, gündən günə qələbə xəbərləri gəldiyi bir vaxtda biz də Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafına yardım assosiasiyası olaraq hərb tariximizin təbliği ilə bağlı müzəffər ordumuza dəstək vermək istəyirik. Və bu layihə demək olar ki, Azərbaycan dövlətçilik tarixini, 5000 illik dövlətçilik tarixini əhatə edəcək. Əlbəttə ki, bunlardan biz seçmələr edirik. Bütün dövrlərin qəhrəmanlıq tarixindən danışsa, ona yəqin ki, uzun zaman lazım olacaq. Biz belə bir məsləhət edirik ki, Azərbaycan hərb tarixindən əsasən xalqımıza tanış olan qəhrəmanların təbliğinə əsas diqqət edək və onların haqqında müəyyən mənbələrdə, tarixi mənbələrdə indiyə qədər deyilməyən bəzi məsələlərə aydınlıq gətirək. Bugünkü görüşümüzdə biz Azərbaycan hərb tarixində Azərbaycan xalqının qəhrəman oğlu Cavanşirdən danışacaq. Girdiman dövlətinin sərkərdəsi, igid, qəhrəman, diplomat Cavanşirdən bəhs edəcəyik. Bayaq dediyimiz kimi Azərbaycan xalqının 5000 illik dövlətçilik tarixi var. Yəni ilk dövlət birləşmələrindən başlayaraq, sonradan Manna dövləti, Atropatena, Albaniya başlayaraq bugünkü günümüzə qədər Azərbaycanın tarixində, dövlətçilik tarixində həm işğallar dövrü olub, həm müstəqillik dövrü. Azərbaycan tarixinin müstəqillik dövrü olan dövlətlərin təxmini tarixi 1000 ildir və bu 1000 ildə müstəqil dövlətlərimizin bilavasitə qalmasına, onların qorunmasına, onların kənar təzyiqlərdən müdafiə olunmasında qəhrəmanlıq göstərilmiş dövlət şəxsiyyətlərimiz çoxdur. Və bunlardan biri də Alban dövlətinin hökmdarı olan, Albaniyanın Girdiman dövlətinin hökmdarı olan Cavanşiri biz deyə bilərik. Cavanşir haqqında adətən bəzi məlumatları biz ümumi məlumatları çox olduğuna görə onların üstündə dayanmayacaq. Amma indi növbəti tamaşaçıların diqqətini çatdırmaq istəyirik ki, Cavanşir haqqında hətta bu günümüzdə də onun gördüyü böyük fədakarlıq, diplomatiya tariximizdə etdiyi uğurlar haqqında çox az danışılır. Birincisi, biz Albaniya haqqında qısa məlumat verək. Azərbaycan xalqında, Azərbaycan əhalisində, xüsusilə də müasir dövrdə İslamdan əvvəlki tariximizə haqqında müəyyən məlumatsızlıqlar var. Yəni, biz tariximizə çox zaman İslam psixologiyası ilə baxırıq və bu da sonradan Azərbaycan xalqı, Azərbaycan dövləti üçün müəyyən problemlər yaradır. Və biz yadda saxlamalıyıq ki, dinlər içərisində, dünya dinləri içərisində ən cavan din İslam dinidir. İslam dini 622-ci ildə tarixi başlayır. Deməli, 622-ci ilə qədərki tariximiz, Azərbaycan tarixi də bizim tariximizdir. Həmin dövrün abidələri də bizim abidələrdir. Əgər bir gün biz Alban abidələrinə, Alban məbədlərinə, Alban kilsələrinə öcək münasibət bəsləyəndə, burada köçürülmüş, kənardan gətirilmiş, hansısa imperiyaya xidmət edən ermənilər bunları sonradan öz adlarına çıxır. Ona görə də yadda saxlamaq lazımdır ki, İslama qədərki abidələr də bizimdir, İslama qədərki qəhrəmanlar da bizimdir, İslama qədər Azərbaycanı müdafiə edən böyük şəxsiyyətlər də bizimdir və biz onlarla fəxr eləməliyik, qürur duymalıyıq. Bunlardan da biri, bayaq dediyimiz kimi, Cavanşirdir. Girdiman dövləti 6-cı əsrin əvvəllərində Azərbaycanın Qazaq, Tovuz, Şəmkir ərazisində yaranır, amma sonradan Azərbaycan bütün indiki şimali Azərbaycan ərazisində, yəni Albaniya ərazisində yayılır və bunun yaradıcıları da Sabir türkləridir. Və yaradıcı olan Mehran özü deməli Sasanilərlə qohumluq əlaqəsinə baxmayaraq Sabir türklərindən hesab olunur və Mehran bura gəldikdən sonra 6-cı əsrin əvvəllərində
Mehranlar sülalesi esasını koyuyor ve Cirdivan devletinin esası koyuyor. Cirdivan devleti Azerbaycan tarihinde büyük işler görmüş bir devletti. Ben bir haşiyemde çıkın ki, Kafkaz Almanyası'nın tarihinde başka halklara, başka devletlere nümune olabilecek bir sıra hadiseler var. Bunlardan birini mesela ben 498. yılı ayda olan Aguyen kanunlarını diyebilirim. Aguyen kanunları indiki Ağdam rayonu arasında Aguyen kendinde kabul olunur. Ve Aguyen kanunları neye göre değerli kanunlardır? Birincisi ona göre ki, bu kanun kabul olunurken bir nöfərin hükmüyle değil, kollektif şekilde kabul olunmuştur. Ve kollektif şekilde kabul olunan kanun, yani 5. asırda Azerbaycan'da kollektif şekilde kanunun kabul olunması Azerbaycan devletçilik ənənələrini, Azerbaycan devletçiliğinin hansı səviyyədə olduğunu gösterir. Yani biz müəyyən mənada buna indiki parlamentarizmin rüşeğin forması, ilkin forması kimi de bakabiliriz ki, hansı çok kanun kabul olunarken oraya eyaletten gelmiş bütün hükümdarlar öz mühürlerini vurmuşlar. İkincisi, hemen kanunda elə maddeler var ki, indi de öz aktuallığını itirmiş. Sadece o bizim mövzumuz Cavanşir olduğuna göre ben bunu hatırlattım ki, Cavanşir'e kadar hələ Almanya'da dünyada hələ dövlətlər yaranmayanda, yəni yaxın qonşumuz olan Rusiyada əgər 9-cu əsrdə dövlət yaranıbsa, yəni onlar dediyimiz dövrdə 5-ci əsrdə hələ heç iqtidai icma quruluşunda yaşayırdılarsa, bizim dövrdə, bizim ərazimizdə 498-ci ildə kollektiv şəkildə qəbul olunmuş Aguyen qanunları var ki, biz bunu dünyaya yaymalıyıq və bizim dövlətçiliyin ənənələrinin müsbət cəhətləri olan bu cür faktları biz yaymalıyıq. Cavanşir kimdir? Cavanşir Varaz Qırqorun, yəni Mehranlar sülaləsindən olan Cirdiman hökmdarı Varaz Qırqorun 4 oğlundan ikincisidir. Niyə görə bunu biz xüsusi vurğulayırıq? Çünki adətən varis böyük oğul hesab olunur. Böyük oğul atasını əvəz edir, böyük oğul sərkərdə kimi atası tərəfindən hansısa göndərilir. Amma burada o 4 oğul içərisində ən cəsur, ən necə deyilir, fəxr eləməli oğul Cavanşir. Ona görə də Sasanilər, Ərəblər hücuma keçərkən Sasanilər ərazisinə kömək üçün Cirdiman dövlətinə başçısı Varaz Qırqora müraciət edir. O zaman bildiğimiz kimi Kafkaz Albaniyası Sasanilərdən vassalaslığında idi və bunlar da döyüşlərdə onlara kömək eləməyə borçluydular. Ona görə də 1500 nəfər ittihası ilə 633-cü ildən başlayaraq Cavanşir Ərəblərə qarşı Sasanilər tərəfdən döyüşlərə başlayır. 636-cı ildə Kadusiyyə döyüşündə böyük qəhrəmanlıqlar göstərir. Bu qəhrəmanlığına görə Sasani hökmdarı onu qiymətli hədiyələrlə, onun sərkərdələrini, döyüşçülərini qiymətli hədiyələrlə deməli, mükafatlandırır. Və sonraki döyüş bilavasitə Sasanların paytaxtında gedir. 637-ci ildə Ktesifon döyüşü olur ki, bu döyüş çox ağır döyüş olur və Cavanşir bu döyüşdə də yaralanır. Lakin Sasanilərin məğlubiyyətinə baxmayaraq Cavanşirin qəhrəmanlığı sahəsində deməli Sasani hökmdarı xilas olur və deməli bilavasitə döyüş bölgəsindən çıxarılır. Bu bilavasitə Cavanşirin böyük xidməti olur. Lakin bu döyüşdən sonra Cavanşir belə hesab edir ki, artıq çürüməkdə olan, ölməkdə olan Sasani imperiyasını müdafiə eləməyə ehtiyac yoxdur. Öz vətəni uğrunda, öz dövləti uğrunda, öz dövlətinin vətəni istiqlalı uğrunda mübarizəyə başlamaq vaxtıdır. Ona görə də bəzi tarix kitablarında bunu 637-ci ildən sonra yazırlar, bəzisində 640-cı ildən yazırlar ki, Cavanşir geriyə Albaniyaya qayıdır Nahavənd döyüşündən sonra. Bütün hallarda Cavanşir artıq bu dediğimiz döyüşlerden sonra
hatta kahramanlıklar gösterse de, yaralansa da o mübarizanın, yani Araplara karşı mübarizanın ehemmiyetsiz olduğunu başa düşerek öz devletine, öz vatanına kaydı. Lakin Sasaniler bundan el çekmirler, onun validenlerini haks edirler ve demeli o dövür tarihçileri yazırlar ki Cavanşir bir şire dönüp nere çekirdi validenlerini xilas eləmək için ve o Sasaniləri məğlub edib validenlerini xilas edəndən sonra dediğimiz dövlət quruculuğuna ve Albaniyanın müstəqilliyi uğrunda mübarizəyə başlayır. Cavanşir hakkında tarixi mənbələr çoxdur, ama esas yerli mənbə Azərbaycan tarixçisi Musa Kalankatlı'nın yazdığı Alban tarix əsəridir. Ve Alban tarix əsərində bu dediğimiz bütün döyüş səhnələri, deməli Cavanşirin qəhrəmanlıqları hakkında deməli çox dəqiq faktlar qeyd olunur. Ve Cavanşirin böyüklüğü ondadır ki, Azərbaycan torpaqlarını Sasanilərdən, deməli Vassal asılından qutarandan sonra üç böyük qüvvəyə qarşı bu mübarizə aparmalı olur. Yəni şimaldan gələn Xəzərlərə qarşı, cənubdan gələn Ərəblərə qarşı, qərbdən gələn Bizanslara qarşı. İndi fikir verin, kiçik bir Alban hökmdarı, yəni kiçik bir ərazinə əhatə edən Albaniyanın hökmdarı Cavanşir böyük sərkərdidir. Üç qüvvəni neytrallaşdırmaq və Azərbaycan ərazisində düşmənin dağıtıcı hücumlarının qarşısını almaq, dövləti inkişaf etdirmək vəzifəsi onun qarşısında dururdu. Bu böyük vəzifə, bu şərəfli vəzifənin öhdəsindən Cavanşir layiqincə gəldi. Yəni, indi siz fikir verin ki, üç böyük dövlət o dövr üçün, yəni Bizans İmperiyası, Ərəb Xilafəti, Xəzər Xaqanlığına qarşı durmaq Albaniya hökmdarı üçün elə də asan deyildi. Buna görə Cavanşir birincisi nicah diplomatiyasından istifadə edir, Xəzərlərlə barışığa gedir və Xəzər Xaqanının qızı ilə evlənir. Və bundan sonra Cavanşirin artıq nüfuzu, mövqeyi güclənməyə başlayır. Həm Ərəblər, həm Bizans Cavanşirlə əlaqələri möhkəmləndirməyə çalışırlar. Bilirsiniz ki, Bizans Xristiyan dövlətiydi. Cavanşir öz tərəfinə çəkmək üçün buradakı əyanlardan istifadə etməyə çalışırdı. Lakin Cavanşir çox uzaq görən bir siyasətçi kimi Ərəb xilafətinin nüfuzunu görərək Ərəb xilafəti ilə münasibətləri yaxşılaşdırmaq, müttəfiqlik səviyyəsinə qaldırmaq dərəcəsinə gətirib çıxartdı. Bu dövrdə Ərəblərə qarşı tutaq ki 633-640-cı illərdə müharibə keçmişdirsə, artıq 667-ci ildən başlayaraq Ərəblərlə münasibətlər yüksələn xətt üzrə gedir. Nəyə görə? Bu dövrdə tək Cavanşir istəmirdi Ərəblərlə dostluq əlaqəsi saxlasın. Əksinə, Ərəblərin Cavanşirə böyük ehtiyacı var idi. Çünki bu dövrdə Ərəblər iki cəbhədə müharibə aparırdılar. Həm Bizansa qarşı, həm Xəzər Xaqanlığına qarşı mübarizə aparmağa gücləri çatmırdı. Ona görə də Cavanşir kimi bir qəhrəman, Cavanşir kimi bir dövlət başçısı onlara hava su kimi lazımdır. Çünki Cavanşir şimaldan gələn təhlükənin qarşısını alırdı, şimaldan gələn təhlükəsinin qarşısını alan böyük bir qarant idi. Ona görə də artıq birinci müavini ilə görüşlə, xilafətin paytaxtına görüşə gedərkən Cavanşir təntənə ilə qarşılaşır. Ona böyük ziyafətlər verilir və hətta birinci Muaviyyə onun qəhrəmanlıqlarına görə hədiyələrlə yanaşır, ona bir döyüş filini də bağışlayır. Və ikinci görüşdə artıq bunu xahiş edirəm diqqətlə izləyək. 670-ci ildə xilafətin paytaxtında ikinci görüşdə Cavanşirdən Bizans İmperiyası ilə Ərəb xilafəti arasında danışıqlara vasitəçilik etmək xahiş edilir. Burada indi biz bir paralel aparaq. Bugün Azərbaycanın Dağlıq Qarabağ probleminin həllində Azərbaycan ilə Ermənistan arasında danışıqların aparılmasında ATƏT-in Minsk qrupu vasitəçilik edir. Dünyanın üç böyük dövləti, Amerika Birləşmiş Ştatları, Rusiya və Fransa
Yani bunlar elə bilməsinlər ki, Azərbaycan dövlətçiliyi, Azərbaycan tarixində bu missiyalar olmayıb. Yani bizim Azərbaycan xalqının tarixində də Cavanşir kimi böyük bir diplomatımız, sərkərdəmiz olub ki, bu da iki imperiya arasında mübarizəyə, deməli, danışıqlara daha doğrusu vasitəçilik edib. Özdə Ərəb xilafətinin razılığı ilə, Bizansın xahişi ilə. İki böyük imperiya Azərbaycan hökmdarından xahiş edib ki, onların danışıqlarında vasitəçi olsun. Və bu danışıqları yüksək səviyyədə təşkil edən Cavanşir artıq həm öz dövlətini gücləndirirdi, həm öz nüfuzunu gücləndirirdi. Amma bundan bilirsiniz ki, hiləgər, riyakar Bizans imperiyasının yerli deməli, adamları, yerli nümayəndələri onu qəbul etmirdilər. Yəni, Ərəblərlə Cavanşirin yaxınlaşmasına düşmən münasibət bəsdirdilər. Və 600, bəzi kitab burada 80-ci il, bəzilərində 681 göstərilir. Cavanşirə qarşı sui-qəsd təşkil olunur. Və o öldürülür. Ona qarşı sui-qəsdin də gedişib, deməli, Musa Kalankatlı Alban tarixi kitabında yazır ki, o öz həyətində gəzərkən arxadan ona qılıncla xain zərbəsi vurulur və Cavanşir o zərbədən aldığı yara ilə iki gün xəstə yatdıqdan sonra vəfat edir və Cavanşirin tərəfdarları həmən şəxsin qatili ardınca gedərək onun evini yandırırlar. Və bundan sonra artıq Azərbaycan tarixində yeni xoşa gəlməz işğallarla deməli bilavasitə bağlı olan mərhələ başlayır. Yəni Xəzərlər Azərbaycanın görkəmli sərkərdəsi Cavanşirin ölümünü eşitdikdən sonra deməli onun intiqamını almaq üçün şimaldan hücuma keçirlər. Ərəb xilafəti də Azərbaycan cənub hissəsini, Atropaten ərazisini tutmuşdur. Cavanşirin ölümündən sonra şimala hücuma keçirdilər. Və nəhayətdə deməli, Bizans imperiyasını məğlub edən və Xəzər imperiyasına qarşı mübarizə aparan, Xəzər xaqanlığına qarşı mübarizə aparan Ərəb xilafəti nəhayət 7-ci əsrin əvvəllərində təxminən 705-ci ildə artıq bütün Azərbaycan ərazisini tutaraq İslamı Azərbaycan ərazisində dövlət dili elan edir. Burada bir haşiyə də çıxaq. Qafqaz Albaniyası əhalisinin varisləri kimdir? Çünki mənfur ermənilər bilirsiniz ki, sonradan, yəni 1828-ci il Türkmənçay müqaviləsindən sonra Azərbaycana köçürüldükdən sonra onlar deməli, bu ərazidə özlərinin qədindən yaşadığını, yerli əhali olduğunu sübut etməyə çalışırlar. Amma bizim hörmətli tamaşaçılar bilməlidirlər ki, Azərbaycanda yaşamış Azərbaycan xalqının babaları olan Albanlar İslama qədər xristiyan olmuşlar. İslam dini Azərbaycana gəldikdən sonra Albanların mütləq əksəriyyəti İslamı qəbul ediblər. Lakin çox az bir hissəsi cizyə vergisi verməklə xristiyanlıqda qalıblar və Rus-İran müharibəsindən sonra, yəni 19-cu əsrin əvvəllərində, xüsusilə də 1828-ci ildən sonra bura köçürülən ermənilər Alban kilsəsini görərək Albanları öz təsir altına salmağa çalışırdılar, hansı ki bunlar dediyimiz kimi yerli əhalidir, Azərbaycan xalqının tərkib hissəsidir. Onlar Rus sinoduna müraciət edərək Alban kilsəsinin müstəqilliyinin ləğv edilməsi, onun erməni kilsəsinə tapşırılmasını xahiş edirlər və 1836-cı ildən sinodun qərarı ilə Alban kilsəsinin müstəqilliyi ləğv olunub erməni kilsəsinə tapşırıldı. Əlamətlər halından ibarətdir ki, Azərbaycan dövlət müstəqilliyi bərpa etdikdən sonra Alban kilsəsinin müstəqilliyi bərpa olunub və indi Qəbələ şəhərinin Niş şəhərində olan icma, yəni Alban icması, Udin icması Alban kilsəsinin fəaliyyətini bərpa edir və bununla da tarixi ədalət bərpa olunub. Bugünkü görüşümüzdə biz Alban tarixinə, Alban hökmdarı, Behranilər sülaləsinin nümayəndəsi Girdiman dövlətinin başçısı Cavanşirin fəaliyyətinə qısa nəzər saldıq. İnşallah gələcək görüşümüzdə yeni-yeni qəhrəmanlarla sizi tanış edəcəyik. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.